Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin əməkdaşlarının keçirilən növbəti nəzarət tədbirləri zamanı Axsafaçay su anbarında balıq ovu üçün istifadə olunan sintetik torlar müəyyən edilib və torlar yığışdırılan zaman xidmətin əməkdaşlarına qarşı odlu silahdan atəş açılıb. Xidmət rəisi Hikmət Əlizadə bildirib ki, atəş sahildən naməlum şəxs tərəfindən açılıb və nəticədə qayığa ziyan dəyib. İdarənin baş mütəxəssisi Yaşar Məmmədov isə xəsarət alıb. Odlu silahdan atəş edən şəxsin tapılması barəsində qanuna müvafiq tədbirlərin görülməsi məqsədilə Qazax rayon polis şöbəsinə müraciət olunub. Hazırda araşdırma aparılır.